Sumqayıt şəhər Kapitalbank Arenada Xəzər Lənkəran və Sumqayıt klublarının qarşılaşması oldu. Yüzlərlə azarkeşin tamaşa etdiyi oyunda hesabı ilk olaraq 26-cı dəqiqədə Xəzər Lənkəran komandasının oyuncusu 26 yaşlı yarım müdafiəçi Fernando Gabriel açıb. Oyunun 42-ci dəqiqəsində isə Sumqayıt komandasının oyuncusu Məhəmməd Qurbanov hesabı bərabərləşdirib. 65-ci dəqiqədə Alfred Sankonun vurduğu qol komandasına qələbə sevincini yaşadıb. Qeyd edək ki, baş tutan qarşılaşmanı Rəhim Həsənovun başçılıq edəcəyi hakimlər briqadası idarə edib. Baş hakimə layısmanlar Azər Əsgərov və Coşqun Həsənov, eləcə də 4-cü hakim Nail Nağıyev kömək ediblər. Elza İsayeva, Firuz Adgözəlov, Dünya TV.